Salam, hörmətli izləyicilər. Deməli, sabit cərəyan bölməsindən maraqlı suallar həllərinə davam edirik. Blok tipli suallar, diqqət olun. Dövrənin ümumi müqavimətini tapın. Deməli, birinci bu bloka baxırıq. Yəni, deməli, burada bu hissəyə baxırıq. Burada ümumi müqavimət necə tapılır? Paraleldə biz bildik ki, bölülür. Əgər eyni olsa bölərdik. Ümumi müqavimət fərqli olanda, yəni fərqli müqavimətli olan düstur belədir. Yer 1, yer 2, bölək yer 1 plus yer 2. Düsturun çıxarışı bu şəkildə hazır bilməliyik. O da bərabərdir. 2 vuraq 3, bölək 2, üstə gələk 3. 2 dəfə 3-ü nə eləyir? 6 bölək 5, o da nə eləyir? 1 tam 10-dakı 10. İndi elə bir təzə bir dənəsi çəkək. Təzə dövrə çəkək. Biz burada 1-10-dakı 10 tapdıq. Hökumət də burada nə verir? 1-10-8-10. Birinci addım idi. İkinci addımda baxırıq ki, bundan öncə burada ardıcıldır. Ardıcılda müqavimət necə olurdu? Toplanılırdı. Yəni 1-10-dakinin üstünə 1-10-8 gəlir. O da nə verəcək bizə? 3-10, yəni yebəndi. Növbət suala keçirik. Dövrənin ümumi müqavimətini tapır. Yenə bura ardıcıl olduğuna görə bu ikisini birinci tapırıq. Ardıcılda müqavimətlər toplanılacaq. Yer ümumi olacaq 25 plus 15. Yer ümumi də bərabərdir. Neçə verəcək bizdə? 40, 10. İndi paraleldir. Elə ki, belə bir şeydir. Bu hissəsi də 40-dır. Bu hissəsi də 40-dır. 10-dır. Müqavimətin də vahidi 10-dır da bildik. Burada ümumi müqavimət nə tür olacaq ikinci halda? R ümumi, əgər N saydadırsa elə R bölü N, yəni bu şəkildə olacaq. 40 bölü 2, orada neçə verəcək bizə? 20-10, yəni A bəndi. Növbət suala keçirik. Qapalı dövrənin xarici müqaviməti mənbən daxili müqavimətindən 3 dəfə soğudur. Yəni R... Bir də balezer var. Er balezerdən 3 dəfə böyüksə, yəni er 3 balezerə bərabərdir. Dövrə təşkil cərəyan şiddəti I 3 amper olarsa, mənbəni qısa qapanma cərəyan şiddətini I qaqanı hesablayın. Deməli, cərəyan şiddətini belə bir düstura. I bərabərdir epsilon bölək, böyük yeri plus balezer. Düzdürmü? Və I qaqanın da belə bir düstur var. I qaqı bərabərdir Y epsilon bölək yer. Buradan E-ləri tapsaq, çarpaz vursaq, belə bir şey alınır. Y bərabər İ vuraq, böyük yer, bölüs balecir. Bir də epsilon bərabər İ qaqa vuraq balecir. Epsilonları bir-birinə bərabər eləsək, İ vuraq, böyük yer, bölüs balecir. Bərabərdir İ qaqa vuraq balecir. İ qaqanı tapsaq, yəni qısa qapanma cərəyan şiddətini tapsaq, bu biri tərəfi İ vuraq. Böyük yer plus balecir, bölək balecir olur. İ neçə verir orada? 3 amper. 3 amper vuraq böyük yerin yerinə 3 yer qoysaq, 3 yer plus yer, bölək yer. Bu deyilir 3 vuraq 4 yer bölək yer. Yerlər getdi 3 dəfə 4 nə elədi? 12 amper. Deməli, İqaqa neçə amper olacaq? 12 amper. Növbət sual, mənbən qısa qapanma cərəyan şiddəti. Yəni, İqaqa 12 amperdir. Dövrən xarici müqaviməti, yəni böyük yer, balezini daxili müqavimətdən 5 dəfə çoxdur. Yəni bu 5 balezərə bərabər. Qapalı dövrən cərəyan şiddəti İ bərabər sual işarəsi. Yenə düsturu yazırıq ki, əlimiz öyrəsin. İ bərabər də epsilon bölək böyük yer, plus balezir. Bir də İ qaqa bərabərdir. Y bölək yer. Düzü. Bayaq ki, kimi çarpaz vurub bir-birinə bərabər eləsək. Belə düstur alınır. İ vuraq. Böyük yer, plus yer. Bərabərdir İ qaqa vuraq balezir. Buradan da iyini tapsaq cərəyan şiddətini, qapalı dövrədə cərəyan şiddətini tapsaq olur belə. İqaqa qısa qapanma vuraq yer, bölək böyük yer, plus yer. İqaqanı nesə verir? 12 vuraq, balezi yeri qısaqlayırıq. Böyük yerin yerinə 5 yer, plus yer yazırıq. Bu deyilir belə sadələşdir. 12 vur balezi yeri bölə 6 yer. Yerlər getdi. 12-də 6-ya böləndə cavab nə elədi? 2 amper. 184-də gedir. E hıqısı Y bərabərdir 5 voltdur. Olan mənbən qısa qapanma dövrə cərəyan şiddəti İ qaqı 5 amperdir. Bu mənbəyə 4 ohm xarici müqavimət. Böyük yer bərabərdir 4 ohm qoşduqda
Dövrədə keçən cərəyan şiddətini, yəni iyini hesablayın. Yenə bayaqçı kimi düstur. Bu birinci addım olsun, bu ikinci addım. İkinci addım düstur i bərabər de epsilon böl. Böyük yer plus balediyer. Düzdür mü? Bizdə böyük yer verib 4, üstə gələ epsilon verib 5. Baxıram ki, balediyer yoxdur. Balediyeri tapmaq üçün İQQ-nın belə düsturu var. Epsilon bölə yer. Buradan da balediyeri tapmaq üçün epsilonu İQQ-yə, yəni qısa qapılma cərəyan şiddətinə bölmək lazımdır. Epsilon isə verib 5. İQQ-nın isə verib 5. 5-i 5-ə bölürük 1. Vəsələ, balediyerimiz 1-dir. Yatıram bura 1 boydan. 5 bölə 5. Xıçar getdi yenə nəyələdi? 1 amper, yəni A bəndi. Növbət sual EHQ-sı. Axan cərəyan qısa. Yenə bayaqçı kimi sualdır. Yəni bu suala da özünüz baxıb mənim həllimə, həll etməyə cəhd edərsiniz. Həlqə şəkilli naqilin A və B nöqtələ cərəyan mənbən qütblərini birləşdirir. Cərəyan şiddətlərini I1-in I2-yə müqayisə edin. I1 bölə I2 bərabərdir. Deməli, I bərabərdir U bölü R düsturundan. O da bərabərdir U bölü R-in müqamətin asılı olduğu düstur. Rho L bölə S, S də qalxı yuxarı bu şəkildə olur. Yəni, buradan söhbət meydana çıxır ki, I və L tərs asılıdır. Yəni, I1-in I2-yə, L2-nin L1-ə deməkdir. Düzdür mü? Yaxşı, burada söhbət nədən gedir? Bura 60 dərəcədirsə, buranın hamısı neçə dərəcə olur? 360-dan 60 çıxanda 300 dərəcə olur. Düzdür? İndi biz nə qalırıq? Bu hissədə, yəni, buradan bura gəlsə, 300-dür. Buradan burada neçədir? 60-dır. Deməli, biz nə qalırıq burada? Həmən L2, yəni buradan gələn yolun uzunluğunu, yəni 300 dərəcəni böləcək L1-ə, yəni 60 dərəcə. İxtisar getdi, 360-a böləndə nə elədi? 5. Növbət sual yenə I1-in I2-ə bəyək çıxarışı verdik ki, L2-nin L1-ə bərabərdir. Düzdür. O da bərabərdir. L2-miz neçədir? Buradan bura. Hamısı 360 dərəcə olmaq üçün 360-dan 20 dərəcə sıxsaq, neçə eləyəcək? 340 dərəcə. Yəni, buradan bura 340 dərəcə eləyəcək. Biz də 340 dərəcəni götürük, yoxaça bölük 20 dərəcəyə. İxtisar getdi, cavab nə elədi? 17. O bir sualda bunu oxşarlı özümüz həll edəyərsiz. Diqqətinizə görə minnətdaram. Bəyənib və bəyənməməyi unutmayın. Təşəkkür edirəm.